Əziz 8, 9, 10, 11-ci sinif şagirdləri və məzunlar, 21 ildə Azərbaycan təhsilində parlaq fəaliyyətimizlə seçilərək Nəriman Nərimanov, Qara Qarayev, Azadlıq, 20 Yanvar, Bakıxanov, Zabrat və Sumqayıt olmaqla 7 filialımızla xidmətinizdəyik. Zirvə kursları indiyə qədər minlərlə abituriyentin tələbə adını qazanmasına, yüzlərlə abituriyentin 600 baldan yüksək nəticə göstərərək ən nüfuzlu yerli və xarici universitetlərdə təhsil almasının səbəbkarıdır. Siz də arzuladığınız universitetə qəbul olunmaq istəyirsinizsə, zirvə kurslarında qeydiyyata tələsin. Qeydiyyat Azərbaycan və Rus bölmələri üzrə aparılır. Biz zirvəni keyfiyyətli təhsillə fəth etdik. Biz davam edirik dostlar. Bəli, təhsildə zirvəyə doğru getmək bu əslində çox böyük bir şansdır dostlar və mütləq şəkildə həyatda da zirvələri fəth etmək üçün mütləq şəkildə savad bilik lazımdır. Biz indiki zamanədə texnologiyalar zamanəsidir, informasiya zamanəsi və təhsilə qiymət verilən, savada qiymət verilən bir zamanədə yaşayırıq, əziz dostlar. Və uşağın, əziz dostlar, bünövrəsi əlbəttə ki, məktəb, hətta məktəbə qədər qoyulmalıdır təhsilə, savada marağı və bu məsələdə sizə zirvə kursları da kömək ola bilər. Zirvə kurslarının Qara-Qara filialının rəhbəri Nigar Şükürova bugün studiyamızda qonaqdır və eyni zamanda Bakıxanov filialının müdiri Elşən İbrahimov. Xoş gördü sizin hər birinizi. Zirvə kursları, istərdim ümumi bir məlumat verəsiniz zirvə kursları haqqında. Ümumiyyətlə, zirvə kursları neçə müddətdir fəaliyyət göstərir? Hansı yaşdan müraciət etmək mümkündür? İlk növbədə hər birinizi salamlayıram. Ekran qarşısında yerləşən tamaşaçılarımızı da salamlayıram. Bildiyiniz kimi zirvə kursları artıq 21 ildir fəaliyyət göstərir və bu 21 il ərzində Azərbaycan təhsilində öz parlaq fəaliyyəti ilə seçilmişdir. 21 il. 21 bir igidin ömrü. Bir 21 bəli. İldir, bəli, tamamilə doğru. İndiyənə qədər minlərlə abituriyentin tələbə adını qazanmasına, yüzlərlə abituriyentin 600 baldan yüksək nəticə göstərərək nüfuzlu həm yerli, həm xarici universitetlərinə qəbul olunmasına səbəbkarıyıq. Və bu ilki statistik göstəriciləri nəzərə alsaq, hansı ki bütün filiallar üzrə aparılır, tam 98% təşkil edir qəbul. Universitetlərə qəbul 98% təşkil edir. Yəni bu ilki nəticələr sizi qane edir. Ötən ilki, ondan əvvəlki... Daxildə apardığımız statistik göstəricilər onu deyir ki, artıq 98 yox, hətta 99%-dən artıq olacaq qəbul. Sadəcə biz bunu tam rəsmiyyətində gözləyirik. İnşallah qəbul barədə məlumat olandan sonra növbəti efirdə biz sizə tam rəsmi olaraq faiz dərəcəsini deyəcək. Amma daxildə hesablama onu göstərir ki, artıq daha yüksəkdir. 99%. Nədir bunun sirri? Bax, uşaqların bu qədər uğurlu olmasını sirli. Özlərindədir mi, kurslardadır mı, valideynlərdədir mi? Suallarda bunu inanmıram. Suallar çünki çox gəlizdir, ildən ilə də gəlizləşdirilir dinbəli sualları. Bilirsiniz, sadaladığınız hər bir belə deyim, valideyn, kurs və şagird. Üçlü çalışıldıqda bu nəticəyə gəlib çatmaq olur. Biz desək ki, tək şagirdin üzərinə ataq hər şeyi, oxu gəlsən, nəticə olacaq, bu deyil. Çünki elə bir prosesdir ki, bu elə bir mərhələdir ki, şagirdin psixoloji durumu tez-tez dəyişə bilir, motivasiyadan düşə bilir. Yeni yetmədi, bəli. Bəli, və yaxud da valideynin hər hansı işlərindən dolayı, belə deyim, şagirdlə elə bir mərhələ olur ki, evladı ilə tam maraqlana bilmir. İnanın, hər bir amil bizim sondakı nəticəyə təsir edir. Və biz bu, belə deyim də, üçlü şəkildə çalışmağımız, kurs olaraq müəllimlər, valideyn və şagirdlə mütəmadi görüşlərimiz bizim bugünkü nəticəmizə çox böyük təsiri var. Yenə deyirəm, məsələn, valideynlər, indi Aytan xanım, özünüz də çalışırsınız, bilirsiniz də, hər dəqiqə gedib maraqlanmaq olmur. Nə ki dəqiqə, hər saat belə. Bəli, maraqlanmaq olmur, çox çətindir, işdə olursunuz. Yəni, biz bunu hər tərəfli düşünmüşük. Məsələn, şagirdlər üçün xüsusi bir şəxsi kabinet yaratmışıq ki, gündəlik olaraq davamiyyəti, hazırlıq prosesi, hər bir məlumat kabinetə yüklənir. Valideyn işdədir, gələ bilmir. Açır telefonu, kabinetə baxar daxil olaraq, evladının gündəlik fəaliyyətini oradan rahat şəkildə izləyə bilir. Bununla yanaşı, bu deyək ki, valideynlə çalışmamızdır. Bununla yanaşı bizim şagirdin özü ilə mütləq şəkildə görüşmələrimiz olur. Hətta dəfələrlə bizim rastımıza gəlib, valideyn gəlir, deyir ki, mən istəyirəm ki, uşağım geçsin 3-cü qrupa, tarix müəllimi olsun və yaxud dil ədəbiyyat. Gəlir, biz uşağı qəbul edirik. Bir həftənin içində inanın ki, biz bunu özümüz görə bilirik ki, yəni nə o ixtisas o uşağa görə deyil, nə o fənlər o uşağa görə deyil. Bunu evdə deyə bilmir valideyn və yaxud da deyir, bəzən görməzdən gəlirlər. Bu da əsas bəlalardan biridir. Uşağın fikri mütləq önəmlidir.
biz görüşürük, danışırıq, belə deyim də, ortaq bir məxrəcə gələndən sonra valideyni dəvət edirik görüşə ki, yəni 3-cü qrupa tamam, biz qəbul eləyək, gəlsin hazırlıqlara. Sizin də pulunuz, yəni yalandan gedəcək, açıq deyim də, o qədər aylıq ödəniş edirsiniz. Vaxt gedəcək və sonda da nəticə bizim gözlədiyimiz kimi olmayacaq. Gəlin biz məsələn yönəldək deyək ki, uşağın çox gözəl idarə etmə bacarığı var. Gəlin biz onu yönəldək menecment, marketing ixtisaslarını idarə etməyə. İnan ki, dəfələrlə olub, hər ildə belə bir şeylərlə rastlaşırıq. Yəni biz bunu görürük və valideyn, şagird bu şəkildə çalışanda sonda nəticəmiz də gəlir 98-99% dayanır. Amma burada Elşə müəllim, eyni zamanda müəllimin də çox böyük bir rolu var. Müəllimlər necə seçilir zirvə kursuna? Baxın, və müəllim-şagird münasibəti necə tənzimlənir? Siz bu sualla hətta öz sualınıza cavab verdiniz. Dediniz ki, nədədir bu sir ki, bu cür keyfiyyət biz əldə edirik. Sözsüz ki, ən xüsusi diqqət yetirilir müəllimlərin seçiminə. Zirvə kurslarında peşəkar müəllim heyətinin olması bu ən yəni yüksək nəticə göstərməsinin səbəbkarlarından biridir. Ondan sonra əlbəttə ki, proses gedir. Uşaqla necə işlər aparılır, valideynlərlə görüşülür, daimi məlumat verilir və digər proseslər var. Burada həm təhsillə bağlıdır, həm mənəvi bağlıdır, həm psixoloji məsələlər hamısı köm şəkildə. Yəni təhsil elə birinci sahədir ki, orada hər bir xırda detal öz sözünü deyir. Müəllim heyəti də bizdə imtahan şəklində aparılır, seçilmə turu imtahan şəklində olur, iki mərhələ olur. Birinci növbədə necə ki Dövlət İmtahan Mərkəzi MİQ imtahanını keçirdir, 40 ixtisas sualı, 20 kurikulum, o istiqamətdə imtahan aparılır. Ondan sonra xüsusi bir kriteri qoyulur. Misal üçün 40 ixtisas sualından minimal 35 bal toplayanlar ikinci mərhələyə keçir. 35 baldan aşağı toplayanlar keçmirlər. Ona xüsusi diqqət yetirir. Ondan sonra ikinci mərhələ açıq dərsdir. Açıq dərsdə də nümayəndə əyləşir, metodistlər əyləşir, fən rəhbərləri və filial rəhbərləri əyləşir və digər meyarlara diqqət yetirirlər. Müəllimənin adi danışıq tonu, səs tonu, xətti, izahı, metodikası bunlar daha önəmlidir. Çünki o qədər görmüşük ki, misal üçün adam var ki, ixtisas sualına 40-ın 40-ına da cavab verib, 100% nəticə göstərib. Amma ikinci mərhələdə görürsün ki, bu insanın metodikası tamam fərqlidir. Yəni çox ağır tərzdə izah edir. Misal üçün belə deyəndə ta ki 10 rəqəmi necə almaq olar? 5 + 5 10 eləyir. 6 + 4 10 eləyir. Yəni bunu uşağa bir loru sadə dildə izah edəndə uşaq yadda saxlayır. Bəli, amma biri var ki, misal üçün 1 milyon çıxaq 999.990. O da 10 eləyir. Mən demirəm ki, bu səhv deyir, bu savadsızdır. Sadəcə bilirsiniz onu yanaşma tərzi, onun metodikası fərqlidir. Ona görə bunlara diqqət yetirib ondan sonra müəllim heyəti olaraq seçir. Amma şükür Allah müəllim bizdə zirvə kurslarının artıq müəllimlər eləsə var ki, 10 ildə fəaliyyət göstərir, 7 ildə fəaliyyət göstərir. Yəni, kifayət qədər güclü kadrlar seçilibdir. Nigar xanım, müəllim heyəti nə qədər güclü olsa da, bir qədər əvvəl siz ixtisas məsələsinə toxundunuz. Zirvə kursları, bax deyirsiniz ki, uşağı baxırıq, bəli, bu valideynin istiqaməti, verdiyi istiqamət deyil. Başqa bir yöndə bu uşağın beyni daha çox inkişaf edir və daha çox uğur əldə edə bilər. Bax, bu ixtisas seçimi, düzgün qrup seçimini necə siz, hansı mexanizm üzrə tənzimləyirsiniz? İxtisas seçimi ilk öncə, bayaq verişdən öncə də sizinlə danışdım. Bax, deyirsiniz ki, məsələn, qızınız artıq 8-ci sinifdə müəyyən edib ki, mən hansı istiqamət üzrə gedəcəm. Buradan abituriyentlərimizə ən böyük, belə deyim, məsləhətimizmi deyim, bu şəkildə mütləq hara gedəcəklərini əvvəlcədən bəlirləsinlər, seçsinlər, müəyyənləşdirsinlər. Konkret olaraq məqsəd olanda motivasiya da olur, stimul da olur və onun xəyalı, hətta belə deyim də, hətta oxuyacağı universitet, hansı universitetdəki ixtisas bunu belə konkret olaraq bir məqsəd olaraq düşünsünlər. O şəkildə inanın, hazırlıq prosesinə başlayan şagirdlərin nəticəsi də əlbəttə ki, fərqli olur. Biri var ki, məsələn, gəlir şagird, belə deyim də, sən məqsədi nədir, nə olmaq istəyirsən bu kimi suallara, bilmirəm də, yəni balım hara düşsə belə. Bu uşağın əlbəttə ki, sondakı nəticəsi ilə əvvəlcədən gəlib bizdə, mən gedirəm 3-cü qrupa, mən Azərbaycan dil müəllimi olacağam, mən filan universitetdə oxuyacağam deyən uşağın stimulu, motivasiyası arasındakı fərq əlbəttə ki, sonda nəticəyə təsir eləyir. Amma bununla yanaşı, mən bir məsələni deyim ki, məsələn, əvvəldən mən bayaq da dedik, ki artıq müəyyənləşdiririk, yönəldirik, düzgün istiqamətlərə ki biz uşaqları yəni yönəldirik. İnanın ki, sonda ixtisas seçimi də artıq bizə belə deyim də maraqlı o qədər bizə fərqli bir olmur ki, görsən hara gələcək, hansı universitetə qəbul olacaq. Çünki biz artıq əvvəlcədən bilirik ki, planlayırıq. Çox şükür Allaha ki, bu ildə nəticələrimiz yəni bizə ona şərait yaratdı ki, biz rahat şəkildə ixtisas seçimi eləyə bildik, istədiyimiz yerə, yəni şagirdləri yerləşdirə bildik. Onsuz yenə deyirəm, əvvəldən çoxsu müəyyən olunmuşdu ki, hansı universitet, hansı ixtisas yazılacaq.
Yeni bu tədris planda artıq tərtib olunub sizdə və mən bildiyimə görə sizdə dərslər bir qədər tez başlayır. Bəli. Səbəbi nədir? Çox valideyn yəni deyir ki, əşə olmaz mı sentyabrda, qoşaq istirahat eləsin və s. Bəli. Biz avqustun 14-dən artıq dərslərimizə başlamışıq. Yəni bunun da səbəbi xüsusilə 11 və 9-cu sinifləri qeyd etmək istəyirəm ki, bilirik ki, yəni imtahanlar çox əvvələ çəkilibdir və biz o proqramı bitirib təkrara qayıtmağımız üçün biz dərsləri əvvəldən başlamışıq ki, sonda biz istədiyimiz kimi, istədiyimiz hazırlıq formasını uşaqları göndərək imtahana. Valideyn belə deyək, kursa bax mən zirvə kursuna nəyə görə etibar etməlidir və öz övladını zirvə kurslarına gətirib elə həmin o taftologiya olsa belə etibarla belə ürəyi bumbuz ürəklə bəli gətirməlidir və sizə yazdırmalıdır. Biri var sadəcə söz, sadəcə və biri var nəticələr. İstənilən filialımıza bizim daxil olanda indi xüsusi dizayn formasında yaradılıb bu son nəticəni. Məsəl üçün 5 ilin, 10 ilin yox. Son bu il məsəl üçün son nə nəticədə həmin uşaqların şəkillərini və ballarını asmışıq. Motivasiyadır, xoşdur. Baxın, yəni istənilən hətta valideynlər deyir ki, ürəyiniz hansı tələbəyə məsəl müəllimini göstərin. Deyin ki, bunu valideynlə danışmaq istəyirəm. Verək sizin həm şəxsin bütün danışmaları zəng edin soruşun. Həqiqətən uşaq burada oxuyub, həqiqətən hansı istiqamətdə hazırlaşıb və nə qədər bal toplayıb. Bu ikinci mərhələ. Üçüncü keçirik daxili texniki məsələlərə. Bir, hər bir kursun daxilində nəşriyyat olmur. Yəni nəşriyyat saxlamaq üçün bir maddi baza olmalıdır, texniki baza olmalıdır. Biz zirvə kurslarının özünün daxili nəşriyyatı var. O nəşriyyat da nə üçün yaranır? Birincisi imtahanla bağlı. Kurslar var ki, misal üçün digər yerlərdən imtahanları əldə edib öz tələbələrlə keçirdilər, amma zirvə kursları daxildə onu istehsal edir və özümüzün hər fən üzrə metodistimiz var. Yəni maddi texniki bazası da maddi texniki bazası kifayət qədər güclüdür. Ona görə biz arxayınıq. Bunun ikinci ən özəl tərəfini sizə deyəcəm. Birincisi imtahandır. Hər ay biz abituriyentlərimizə imtahan keçiririk. Həm buraxılış fənləri üzrə, həm blok fənləri üzrə tam təminatlı şəkildə bunlar aparırlar. Bu da statistik olaraq həm valideynə göstərilir, həm də biz onun üzərində işlər aparırıq. Bundan savayı ən gözəl hissəsi məhz nədən ibarətdir? Orada bax nəşriyyat öz sözünü deyir. Biri var ki, aydan aya imtahan gözləyək. O heç, o həmişə standart aparılır. Biri var ki, misal üçün, hər hansı bir fəndən bir mövzu keçirildi. Aha. Misal üçün, deyək ki, riyaziyyatdan, natural ələtlərdən mövzu keçirildi. Bunun da keçməsinə 3 dərs kifayət edir, yəni o qədər müddət aparmır. O keçirilən kimi səhərsi günü həmin mövzu üzrə quiz testlərdən istifadə edirik. Quiz testi nədir? Sırf bir mövzu üzrə 15-20 testdən ibarət olan bir test yoxlanma prosesidir. Yəni belə prosesidir. Mobillik var da. Mobillik. Yəni, daima yerində sanki öyrəndə yenində yoxlanılır. Aha. Yerində yoxlanılır ki, bu mövzunu uşaq necə mənimsəyib. Çox gözəl artıq istəyir. Elə olur ki, bir ayın içində misal üçün 4-5 mövzu keçirilir və aylıq imtahanı gözləyənə qədər biz yerində uşağı tez yoxlayırıq ki, mövzu necə mənimsəyib və onu nə üçün edirik? Bir, misal üçün baxırıq ki, necə mənimsəyib. İkincisi, əgər hər hansı bir, ola bilər ki, 10 dənə uşaqdan ikisi zəif nəticə göstərib, yaxşı mənimsəməyib. Onlar üçün xüsusi olaraq əlavə dərslər salınır. O əlavə dərslər salınır və həmin əlavə dərsdə məhz o mövzudan keçirilir ki, sonda bu aylıq imtahana daxil olanda artıq deyə bilməsin. Məsələn, söhbət ona getmir. Uşaq deyəcək ki, mən unutdum və s. Yəni bu texniki ola bilər, uşaq unuda bilər, nə isə təkrar etməyə bilər. Artıq orada o qüsurlar olmasın. Tam kompleks şəklində aparılır. Bu formada da yəni bir səbəbdir ki, valideyn yəni razı qalsın. Nigar xanım, biz bilirik ki, bu günlərim 9, 10, 11 hər məktəbdə növbələr eyni deyil. Birinci növbədə oxuyan uşaqlar var, ikinci növbədə və necə tənzimlənir? Uşağın qrafiki necə tənzimlənir? Onun davamiyyətinə necə nəzarət olunur zirvə kurslarında? Bizdə onu qeyd edeyim ki, hər iki növbədə dərslərimiz mövcud. Həm səhər, həm günorta. Abituriyentlərin çoxsunu nəzərə alsaq ki, səhər-səhər məktəbə gedirlər və məktəbdən rahat tələsmədən gəlib çatsınlar deyə biz onların dərslərini günorta saatlarında başladırıq. Amma bununla yanaşı əlbəttə ən çox belə deyim, növbə fərqi olan siniflər birinci sinifdən 8-ci sinifə qədərdir ki, bu siniflər üzrə də bizdə hər iki növbədə dərslərimiz təşkil olunur. Eyni zamanda bayaq biz qeyd elədik, dərslərin tez başlama səbəbi 9-11-lərin imtihanıdır. Amma bununla yanaşı bizdə ibtidai və təkmil qruplarımızın da dərsləri artıq avqustun 14-dən başlayıb. Bunun da səbəbi, yəni valideynlər düşünür ki, məktəbə qədər ən azı bir təkrar geçsinlər,
bir yenilensinler. Yani artık sentyabrın 15'i, hatta belə deyim də, biz gedəndə qələm tutmağa belə ilk başlayanda da, baxmayaq 7-8-ci sinifsiz, adama qəribə gəldi. Çünki 3 ay istirahatdan sonra məktəb adama adaptasiya müddəti çətin gəlir. Amma bizdə yani artıq ibtidailərimiz də, təkmillərimiz də dərslərə başlayıbdı. İnşallah sentyabrın 15-i onlar da dərslərinə yani yüksək yüksəkliyindən davam eləyəcəklər. Və son sualım Elşən bəy, zirvə kurslarında güzəşt olunacaq təbəqə var mı? Əlbəttə ki. Məsələn, hər hansı bir valideyn gəlir, onun maddi imkanı mı tutulur, statusu mu və s. Yəni, istərdim bu haqda da açıqlama verəsiniz, çünki kifayət qədər bu barədə suallar olur. Əlbəttə ki, bu istiqamətdə daima yəni biz xüsusi diqqəti yetirmişik. Ümumiyyətlə, zirvə kurslarının bütün filiallarında asta əminatlı ailələrə xüsusi endirim tətbiq olunur, nəzərə alınır. Ola bilər, bilirsiniz, hansısa bir ailədə bir də görür, valideyn itkisi var, kimisə anası və yaxud ata itkisi var, o diqqət nəzərə alınır. Və yaxud da Allah elə, məsələn, hər hansısa bir xəstəliklə bağlı bir sıxıntılar var, maddi sıxıntılar var, işlə bağlı olur ki, sıxıntılar var. Onlar ayrıca, yəni bizim keçirdiyimiz kampaniyadan asılı olmayaraq fərqli bir yanaşma tərzimiz var. Və sözsüz ki, yəni mən bunu keçən verilişdə də bildirmişəm, daima da bildiririk ki, bizim bütün zirvə kurslarında şəhid ailələrimizə tam ödənişsiz təhsil xidmətləri aparırıq. Amma Aytan xanım, çox təəssüf olsun ki, bir məsələyə vurğulamaq istəyirəm. Son verilişdən sonra bizə bəzi sosial media qurumlarından, bəzi səhifələrdən, Instagram, TikTok və s. belə bir suallar yönəldiliblər və yazıblar ki, məhz niyə üçün zirvə kurslarında asta əminatlı ailələrə xüsusi diqqət yetirilir və yaxud şəhid ailələrinə tam ödənişsiz təhsil edilir? Bunu bizim Azərbaycanlılar mı yazır? Bəli, yəni, bəli. Adlarını çəkmək istəmir, özləri yəni eşidirlər və bunu bilirlər. Biz özümüzü onların səviyyəsini salıb, onlara heç bir cavab verməmişik buna bağlı. Çünki orada cəmi bir dənə sual yaranır ki, ümumiyyətlə siz Azərbaycanlısınız. Elə mən o sualı elə verdim yəni, ki, yəni necə bunun bir cavabı var biz bunu etməyimizdə. Biz hamımız Azərbaycanlıyıq. Bu bizim vətəndaşlıq borcumuzdur, bu bizim insanlıq borcumuzdur. Bilirsiniz, baxın, illərlə biz asta əminatlı ailələrə də xüsusi diqqət göstərdiyimiz və yaxud şəhid ailələrin üzvləri bizdə oxuyublar. Onların heç birinin adı, bizim heç bir rəsmi səhifəmizdə, heç bir kursumuzda hər hansı bir xüsusi bir şəkil və yaxud azı qeyd etməmiş. Çünki bu reklam deyil, bu sadəcə insanlıqdır. Elə olub ki, məsələn, başıma gələn bir halda gəliblər, məsəl üçün, şəhid ailəsinin üzvüdür, ödənişsiz təhsildən imtina edib. Yəni, maddi durum deyir, yaxşıdır, yəni istəyirəm ödənişəm. Biz onlara izah edirik ki, başa düşün, bu söhbət maliyyətdən getmir. Bu bizim sadəcə borcumuzdur. Biz onsuz da onların borcunu yerinə yetirə bilməyəcəyik. 1% də belə bunu edir. Sadəcə mənəvi bir bizə rahatçılıq verir ki, biz də nəsə edə biləcəyik. Elşən müəllim, təəssüf ki, mənim abituriyent olduğum vaxtda, bax belə humanistlik və vətəndaşlığı mənim heç vaxt yadımdan çıxmaz. Mən anamın üzündə ilk və son dəfə xəcalət hissini görmüşdüm ki, mənim anam mənim əlimdən tutdu, apardı. O vaxtı 90-cı illərdə kurs açılmışdı və anam daxil oldu, soruşdu aylığı nə qədərdir və biz çox həddən artıq, yəni həmin o asta təminatlı ailələrdən biri idik. Və anama elə bir qiymət dedilər ki, anam çox xəcalətlə çıxdı və mən dedim, ana nədir? Dedim, mənim demək olar ki, bir aylıq əmək haqqımı biraz yaxın bir belə deyə, məbləğdir. Və ingilis dili kursları idi, hələ bu bir fəndən idi, düzdür. Sonra anam mənə ek kursu və mən bugün sərbəst ingilis dilində danışan, özü oxuyan, mənim üçün, bax bu kurslar zirvə kursu yox idi o vaxtı. Və mən əminəm ki, zirvə kursuna mən gəlsəydim, həmin o asta əminatlı ailənin övladı olaraq, yəni, mən ömür boyu dua eləyərdim. Çünki doğrudan da vətəndaşlıq, o kimlər yazırsa onlara fikir vermək lazım deyil. Qorkinin ya Dostoyevskinin sözü var, deyir, məqsədə doğru gedəndə bizim hər birimizin məqsədi Azərbaycanda yaxşı mütəxəssislər yetişdirməkdir. Bəli, və bu mütəxəssislər asta əminatlı ailələrdən biz illərdə görürük ki, necə böyük şəxsiyyətlər çıxıblar. Siyasətçilər, sərkərdələr, mühəndislər, həkimlər, professorlar, bəli, bütün bunlar çünki vaxtı ilə bax belə humanistlik və vətəndaşlıq borcunu yerinə yetirən və onlara əl tutan da insanlar olublar. Bu məsələdə də əhsən sizə. Hər birinizə təşəkkür edirəm. Dostlar, zirvə kurslarının Qara-Qara filialının rəhbəri Nigar Şükürova və Bakı Xanı filialının rəhbəri Elşən İbrahimov studiyamızda qonaq idi. Əziz övladlar, zehniniz, yolunuz həmişə zirvələrə doğru olsun və açıq olsun. Görüşərik. Sağlam təməllərə dayanaraq təhsil sisteminə hər zaman yeni nəfəs və yüksək keyfiyyət qatan İZE nəşriyyatı, şagirdlərə dərsi əylənərək öyrənməkdə yardımcı olan, arzuladıqları kitabları ərsəyə gətirməkdə davam edir.
Missiyamız öz sahəsində ixtisaslaşmış kollektivlə, təhsildəki ən son yenilikləri təqib edərək, keyfiyyətli və müasir nəşrlərlə gələcəyimiz olan şagirdlərin təhsil həyatlarında fəal rol oynamaqdır. İzə nəşriyyatı, arzuladığım kitab. Bəli dostlar, kitab oxumaq mütləq lazımdır. Doğrudan da oxumuş insan tamam başqadır. Cəmiyyətdə də seçilir. Bundan başqa hər hansı bir məclis olanda belə hər hansı bir şəxsin oxumuş olması doğrudan da fərqləndirir onu və hər birimiz bugün valideyn olaraq düzdür bir müddət elə vaxtlar oldu ki, bu keçid dövrü mənim həm yaşıdlarım nisbətən gənc olan, indi məndən də yaşda biraz gənc olan uşaqların bir çoxu hansısa bir özümüzdən asılı olmaq səbəblərə görə dərslikləri vaxtında tapa bilmirdik. Bəzən problemlər bəli yaşırdı, amma bu günlərim Azərbaycanda bu sahədə şükür ki, dostlar, heç bir problem yoxdur. Və bir çox validin düzdür, kitab mağazalarına gəldikdə nəşrləri baxanda gözləri qalır bilmir hara. Amma elə kitablar var ki, valideynlər arasında bu günlərim dildən dilə ötürülür ki, bax, plan izə nəşriyyatı. Dostlar, bu reklam deyil. Bu faktdır ki, bu günlərim valideynlərin, uşaqların ən sevimli nəşrlərinə çevrilməkdədir. Və bugün axtarırlar da, yayda belə bəzən, yay mövsümündə də uşaqlara. Bütün mövsüm üçün kitablar var burada və bütün yaşlar üçün. Və İzə Nəşriyyatının dostlar direktoru Orxan bəy studiyamızda qonaqdır. Orxan bəy, xoş gördük sizi. Evet. Əslində, çox böyük savab iş görürsünüz. Çünki millətin daha da dayaqlarının daha da möhkəm olması üçün ona mütəxəssislər lazımdır. Savadlı mütəxəssislər. Və bu savad da əslində beşikdən düzdür deməzdim. Amma ki, məktəbə qədərdən tutmuş və insanın həyatı boyu davam edir. Təməli, əsas o kitabların meyli, marağı da məhz o erkən yaşlarında yaratmaq lazımdır. Və sizin kitablarda bunu bacarır. Yəni, bu açıq-aşkar belədir. Bir valideyn olaraq sizə təşəkkür edirəm. Və valideynlər və şagirdlər, sevilməsi bu kitablarının səbəbi nədir? Təbii ki, hər verilişdə biz bunu vurguladığımız kimi, yəni ümumiyyətlə bunu daha çox vurgulamağızda səbəb odur ki, hər kəs bu şəkildə hazırlasın. Yəni necədir bu şəkil? Asan, orta, çətin səviyyəli hazırlansın, bütün sinifə əhatəli şəkildə kitablar hazırlanmalıdır. Daha sonra təbii ki, proqramı tam şəkildə əhatə edəcək şəkildə hazırlanmalıdır. Yəni bu kimi xüsusiyyətlərə diqqət olunanda təbii ki, elə o bir nəşriyyatın ən böyük uğuru olacaq. Mən hətta bir məsələyə də bugün toxunmaq istəyirəm. Bu, valideynlər və yaxud müəllimlər və yaxud bəzən şagirdlərin özləri nələrə diqqət etməlidir və hansı məqamlara diqqət etsələr, elə vəsait seçimində onlar daha uğurlu və ödədikləri məbləğin qarşılığını görə bilərlər. Açığı, bu artıq problem halında mən görürəm. Bilirsiniz, hər zaman vurguladığımız kimi bəzən nəşrlər var idi, daha öncəki illərdə də bu problem var idi. Əlavə vəsaitlər sinifin 3, 4, 5, 6, 7, 8 uşağına əhatə edirdi və bu ki, yəni sinifdə bir 4 nəfər, 5 nəfər bu vəsaiti başa düşürdü, amma geri qalan başa düşməyəndə valideyn də bunu qəbullanmaq istəmir. Valideyn öz xəyalında bir uşaq profili çəkir və deyir ki, mənim övladım bu filan kitabı eləməlidir, o da eləməlidir. Amma bəzən valideyn bunu qavraması vardı. Uşaqların beyninin biraz qavramadan da əlavə mən elə o mövzuya gəlmək yaxınlaşmaq istəyirəm ki, ümumiyyətlə təhsil sektorunun öz uşaq psixoloqları, öz mütəfəkkirləri, öz yanaşmaları var. Bunlar indi bizim kurikulumda da öyrədilən və yaxud bəziləri də öyrədilməyən şəxslərdir. Bunlar Vygotskidir, Piagetdir, Bernerdir, Eriksondur və s. Bunlardan öz, yəni biz araşdırdığımızda görürük ki, şagird bir şeyi, bilirsiniz, mən özümdən nümunə verim, mənim, indi bunu müəllimlər bizdən incinməsin. 8-ci sinifdəki mən, dərs deyən mənə, indi fənni deməyib, dərs deyən bir müəllimin o dediyini mən başa düşə bilmirdim. Yəni onun məni çatdırmasında problem ola bilirdi. Amma məsəl üçün, müəllimim dəyişəndə mən o səndən əlaçı oldum. Və yaxud belə bir şey var ki, bir əlavə vəsait ola bilər, ona çox ağır gəlir. Amma bu o demək deyil, onu bilmirim. Misal üçün deyək ki, mən X fənnindən elə müəllim faktorundan ola bilər və yaxud əlavə vəsait faktorundan ola bilər və yaxud hər hansı bir başqa sosial farklar, səbəblər ola bilər. Bu səbəblərdən ötürü o şagird o dərsə qarşı çətinliyi çəkilir.
Hətta bir dənə nümunə verim. Burada Piaget da buna deyir ki, yəni bəzən şagirdlər deyir ki, başı var, oxumur və valideynlər belə yanaşır məsələ. Yəni ki, bir informasiyanı verməmişdən qabaq ona qabiliyyəti haqqında fikir bildirir. Amma əslində tam tərsi olmalıdır. Orxan bəy, mənim çox sevdiyim bir söz var. Deyir, pis oxumayan şagird yoxdur. Pis başa salınan dərslik və pis başa salan müəllim var. Aşağı yuxarı bəli, eynidir. Bəli, aşağı yuxarı, haradasa elədir. Yəni, şagird onsuz da onu qavramağa. Və kitablar, bəli, bugünlərim İzzət Nəşriyyatının kitabları olduqca populyardır. Hansı yanaşmanı siz sərgiləmişsiniz? Nəyi nəzərə alaraq siz? Biz elə bu nüansları nəzərə almışıq ki, yəni bilirsiniz, ümumiyyətlə bir şagirdə bir informasiya doğru şəkildə çatdırılır. Ondan sonra onun qabiliyyəti o mövzuda olub-olmadığı haqqında fikir bildirir. Amma bizdə valideynlər bilirsiniz necə? Yəni, o şagird onun səviyyəsində deyil. Misal üçün, deyək ki, sən hər hansı bir mövzunu öyrənirsən və birbaşa ən çətin suallara keçmirsən. Yəni, sənin ilk başdan, yəni biz bilirik ki, bir fən üzrə də mövzular bir-birinə ardıcıl şəkildə gedir. Hələ-hələ bu riyaziyyatda tam şəkildə belədir. 10 dairəsində toplama çıxma, 20 dairəsində, 3 rəqəmlədir, 4 rəqəmlədir. Yəni, bunlar hamısı bir-birinə zəncirvari keçir. Yəni, düşünün ki, uşaq İlk ildən o çətin vəsaitlərin əlinə düşür və valideyn elə bilir ki, şagird bunu öyrənməlidir. Müəllim də bir tərəfdən və yaxud özü də yanaşmasına valideyn olur ki, başı var oxumalıdır və yaxud nə bilim, fərqli yanaşma, atası bilir, bu da bilməlidir və s. Yəni, bu kimi yanaşmalar olur. Bunlar hamısı böyük xətalardır. Və bu xətaların da təbii ki, qarşılanmaq üçün nəşriyyatların üzərinə böyük rollar düşür. Bəzən ola bilir valideynlər onun üz qapağına və yaxud dizaynına aldanırlar. O kitabı alırlar. Baxın, bu çox önəmli bir məqamdır. Amma o kitabı müəllifi, o kitabın naşiri haqqında heç bir məlumatları yoxdur. Yəni, ibtidai sinif səviyyəsində yazılan hər hansı bir kitabın müəllifi haqqında valideynlər nə qədər məlumatlıdır? Bunu özlərinə sual verə bilər. Açıq deyim ki, sıfır dərəcəsində. Maksimum Facebookdan, profildən şəklini görür və Instagramdan şəklini görür və ya sosial mediyadan hər hansı bir o adamın danışığını, ümumiyyətlə o adamın praktiki və nəzəri şəkildə olan teologiyadan hər hansı bir məlumatı varmı? Uşaqla davranış qaydasını? Pedagogikadan xəbəri varmı? O naşirin və yaxud yazan? Hətta bəzən onu buna, mən açıq da deyə bilərəm ki, araşdırdıqlarında görə bilərlər ki, bəzən heç onların hər hansı bir ali təhsili belə yoxdur. Yəni ki, ola bilər. Bunlar rast gəliniləcək problemlərdir. O baxımdan mənim ümumiyyətlə müəllimlərə, valideynlərə, şagirdlərə tövsiyəm birinci növbədə odur ki, bu kimi kitabları aldıqda bunlara maksimum dərəcədə diqqət eləsinlər. Biz İzzət Nəşriyyatı olaraq bu il nə elədik? Yenə də bir çalışacaq ki, bir standart gətirək ölkəyə. Bu standart nədir? Biz öz saytımızda, yəni İzzət Nəşriyyatının saytında hər müəllif haqqında məlumatlar yerləşdirəcəyik. Ən azından ilkin olaraq valideyn, bir QR kod da qoyacaq. Dostlar, siz görürsünüz İzzət Nəşriyyatının Instagram səhifəsini, Facebook səhifəsini, bəli. Yəni, internetdə siz daxil olub, oradan da əlavə məlumatlar əldə eləyə bilərsiniz. Bəli, onları əldə eləyə bilərlər. Yəni, bizim tövsiyəmiz nədir? Yəni, valideynlər mütləq şəkildə o nəşriyyatın və yaxud o müəllifi tam şəkildə araşdırsınlar. Bunlarda da müəlliflərin və yaxud nəşriyyatların üzərinə düşən çox önəmli bir nüans var. Özlərini onlar tanıtmalıdır, harada oxuyublar, ümumiyyətlə, praktiki təcrübə, pedagogikadan nə qədər xəbərdardılar. Bilsiniz necə, bunları valideynlər bilməlidirlər. Bilməyəndə ilk başda bəlkə də sıxıntı olaraq görünmür, amma mən sizə açıq da deyim ki, bir neçə il idi, yəni Azərbaycanda olan əlavə vəsaitlərdə ibtidai sinif səviyyəsindən söhbət gedir əsasən, bu sıxıntılar var idi. Yəni, mən özüm şagird olarkən bizim sinifdə bu sıxıntıları mən görmüşəm. Yəni, sinifin 5-6 şagirdi bütün sinifi özündən aparıb və müəllim o 4-5 uşaqla işləyir. Bu şəkildə də... Qalanlar da necə olar? Onlar, misal üçün, sonradan 5-ci sinifdə əlavəyə gedib öyrənən olur və yaxud fərqli şəkildə öyrənə bilir və yaxud müəllim dəyişəndə öyrənmək. Yəni, bunlar demirik, hamısı qalır, amma böyük ehtimalda ki, onların çoxusu elə bu şəkildə də qala bilir. Biz bu problemi aradan qaldırmaq üçün tövsiyəmiz odur ki, ümumiyyətlə, müəllimlər, valideynlər, şagirdlər bir kitabı aldıqlarında, misal üçün, buradakı Orxan Bəyov kimdir? Yəni, və yaxud burada Əfsanə Ağayeva kimdir? Bu haramı... Müəllifi, aha, mütləq araşdırsınlar. Bəli, müəllif kimdir? Yəni, həqiqətən haqq sahibidirmi bu kitabı yazmağa?
Yəni ki, o çox önəmli məqamdır. Çox incə bir məqamdır. Heç kimin diqqət eləmədiyi, amma çox var. Yəni biz, üzr istəyirəm, bir kələm alanda valideynlər gedib bazardan... Üzr istəməyin, kələm lazımdır, tərəvəzdə almaq lazımdır. Deyirlər ki, məsəl üçün, bu dolmalıqdır və ya salatdır. Amma bir kitab alanda heç bir araşdırma olmur. Niyə bunu bəs sizin övladınız il ərzində işləyəcək? Siz yəni, bunun bir ən azından bu yazan adamın nə qədər bilikli olduğunu və yaxud nə qədər... Mötəbər mənbə olduğunu siz bunu araşdırmalısınız. Yəni, hər bir şeydə, bilsin necə, açıq bazardır və açıq iqtisadiyyatdır. Siz buna bəlli bir məbləq ödəyirsiniz, ən azından bir araşdırın, sorğuluyun. Bu baxımdan mən valideynlərə böyük şəkildə, yəni hətta biz onlardan xahiş edirik ki, bu mövzulara maksimum dərəcə diqqət etdiyidən sonra özləri görəcəklər ki, nə qədər düzəliş olacaq. Bilirsiniz, amma bəzən valideynlər dediyim kimi öz üz qapağını aldana bilir, içindəki rəngarəngliyi aldana, amma bəzən də olur, məsələn, çətin vəsait, asan vəsait deyə belə şeylər də ayrılır. Yəni, valideyni bunu çox da fərqli olmaq, valideyni istəyir ki, övladı elə çətin işləsin. Bəzi satıcılar, bəzi firmalarının, bu həkimlər olur, firma dərmanları, yox, mütləq bu firman dərmanlarsa, bəzən satıcı da oradan bir faiz götürdüyü üçün deyirlər, bax, bunu ən çox alırlar, məsələn, İzən Əşrətdən söhbət getmir də. Bəli, yəni, yönəldir, düzgün yönətmə də yoxdur bəzən. Təbii ki, düzgün valideyn yönətmə. Də qınalınmamalıdır. Elə bizim düzgün yönətməmiz bugün bizi izləyən valideynlər, müəllimlər, mütləq şəkildə, yəni o sayta, yəni hər bir nəşriyyatdan yoxdursa da belə tələb eləsinlər. Misal üçün, bizdə naşirlərin, müəlliflərin hər birinin öz keçmişi, yəni bioqrafiyası haqqında məlumat qoymuşuq. Mən, məsəl üçün, İstanbul Üniversitetini qurtarmışam, riyaziyyatdan 10 il təcrübəm var. Türkiyə tələbəsi. Bəli, bəli. Sonra magistrım var, təhsil idarə olunması haqqında və s. və s. Orada onları yazmışam, beynəlxalq sərgilərdə nələrim, hansı məqalələri yazmışam və s. Yəni, bilsin nədir, mənim demək istədiyim odur ki, yəni, bütün müəlliflərdən bunu tələb eləsinlər, öz övladı üçün, öz gələcəyi üçün. Əlbə. Və onlar bunları tələb elədiyində nə qədər irəri olduqlarını başa düşəcəklər. Dediyim ki, indi bilsin necə, birbaşa baxanda bunların zərərləri görünmür. Amma yavaş-yavaş getdiyicə bunun zərərləri illaki görünəcək. Orxan bəy, yeni tədris ili başlayır. Oy, başlayır. Uşaqlar yeni o çantalarla, kilolarla və s. Necə hazırlanmalılar? Bax, bilik baxımından yeni tədris ilidir. Hazırlıq necə olmalıdır? Ümumiyyətlə, təbii ki, biz yəni daha öncəki verilişlərimizdə də bunu vurğuluyuruq ki, şahidlər yay ərzində də boş qalmamalıdır. Bizdə auditoriya daim dəyişir və inandırın, bəzən biz suallar veririk və sonra bir də görürsünüz ki, eyni adamlar eyni sualları deyirlər ki, bir dənə bunu da soruşarsınız da, bir dənə də bunu da. Bəli, bəli, buyurun. Yəni o yadda qalmaqla təkrar da biləyin anası Dorxan Bey. Bilirsiniz, təbii ki, şagirdin ümumiyyətlə yeni tədris ilində başlayanda ilk 2 həftəsi, 3 həftəsi həm bir adaptasiya müddəti olur, həm də o nə qədər motivasiyalı başlayırsa, nə qədər bilikli başlayırsa, o onun bir sonraki tədris həyatına da təsir eləyir. O baxımdan şagird təbii ki, məsələn, əgər birinci sinifə başlayacaqsa, məktəbə qədər səviyyəsində proqramı bilməlidir, ikinci sinifə başlayacaqsa, birinci sinifi bilməlidir və bu şəkildə davam edir. Yəni, şagirdin də birinci sinif proqramını tam şəkildə mənimsəməsi bilməsi üçün yay ərzində bəzi tapşırıqlar həll etməlidir. Bunun üçün də İzən Əşrətinin yay tapşırıqları və ya yay tətili kitabları mövcuddur. Yəni, bu kitabları alıb, misal üçün deyək ki, sentyabr 15-nə qədər qısa bir müddət qalıb. Hətta mən onu deyim ki, mən öz övladıma da birini, məsəl üçün, ilin əvvəlində, yəni yayın əvvəlində biraz işlətdiyi, sonra biraz dincəlmə müddəti artıq, yəni, deyək ki, bir aylıq bir müddət qalıb və onu sıxmayacaq şəkildə, yormayacaq şəkildə. Yəni, bir kitab da nədir ki, yəni 124 səhifəli, 140 səhifəli bir şeydir. Günlük 2 səhifə onun işləməsi, yəni isti hava da onsuz da, maksimum 1 saatini alır. Yəni, 1 saatını belə almaz, amma mən maksimumunu deyirəm. Yəni, gün ərzində 1 saat çalışmaqla şagird ikinci sinifə özgüvənli başlayır. Psixoloji da hazır olur. Bəli, psixoloji başlayır ki, yəni, mən bunu bilirəm. Çünki biz bilirik ki, dərsliklərimizin hər birində, dövlət dərsindən, bir öncəki ilin təkrarı verilir. Yəni, düşünün, şagird orada aktiv şəkildə dərsə qatıla bilir bunu bildikdə, daha rahat olur, bildiyini düşünərək başlayır. Ən əsası da özgüvənli olur. Amma bir də var ki, şagird yay ərzində heç bir şey etməyib. Ola bilər birinci sinifdə əlaçı idi, amma biz bilirik ki, ibtidai sinif səviyyəsində bizə görə əslində çox da səviyyə fərqi olmur mövzular arası. Aha. Amma onlara görə bu çox böyük fərqlərdir. Yəni 10 dairəsində, 20 dairəsində arasında fərq var. Onluq yaranmış üçün bizdə 17-dən 14 çıxanda, 9 çıxanda bizim üçün bir çətinlik yaratmır. Amma uşaqlarda o hələ... Mənim üçün də yaradır, mən riyaziyyat sıfır demək olar ki. Bəli, amma görün, uşaq nə çəkir? Bəli, bəli, yəni, uşaqlarda isə bu daha da fərqlidir. 20-li onluq deyirsiniz, mən 20-li
onluğu manatlar daha çok kavrayıram, belə deyə, açığın deyim. Çünkü riyaziyyat, fizika, kimya mənlik deyil. Mən, və təsəvvür indi uşaqlar da var ki, humanitar beyinli var. Ama onların her biri o buraxılış imtihanları verməlidir. Sizin şagird vaxtı doğru vəsait seçiminiz olmayıb, doğru olsaydı. Olmayıb, müharibəllərinə də düzdür. İzən əhşatı o vaxt olsaydı, keçid siz bu riyaziyyatı daha tamamilə düzdür. Elə bizim diyalogumuzun əvvəlində də mən bunu xüsusilə vurguladım. Bəli. O baxımdan yəni şagirdlər, yəni o təkrarlar. Uşaqlar var idi, şərait yox idi o vaxt. Dərslik yox idi. Tam eyni şəkildə. Yəni amma indi var. İndi bu şərait də var. Maşallah olsun şagirdlərimizin nəticələri də var. Bu ilki olimpiada nəticələrinə baxdığımızda biz görürük ki, xeylaq ilerləmə var. Yəni o vaxtın dünyanın ən məşhur universitetlərinə qəbul biz nadir hallarda çəkə bilirdik adları, amma indi hər il onlar da şagirdimiz qəbul olur. Artıq adiləşir, amma qürur vericidir. Bəli, bəli, yəni şagird təhsildə bir irəliləyiş var. Ümid edirik ki, bu daha da bu tendensiya daha sürətli şəkildə artacaq. O baxımdan biz tam şəkildə inanırıq. Elə olimpiadalar demişkən, İzən Əşşatının yeni tədris ili üçün bəzi yeni nəşirləri də olacaq. Onlar haqqında danışım. Bunu bu bol-bol çalışmalar adlı bir kitabımız var. Bunu artıq müəllimlər uzun müddətdir bizdən istəyirlər. Amma söz verib bu ildən etibarən onlar satışda olacaq. Aha, bu həm Azərbaycan dili, bəli, Azərbaycan dili və riyaziyyat olaraq iki fərqli kitab olacaq. 1-dən 4-ə qədər olacaq yenə də. Çalışacağıq ki, Azərbaycan və Rus bölməsi üzrə olsun. Bunun içindən qısa bir məlumat verim. Azər, yəni bizim digər kitablarımız kimi bu kitablar da kompakt olaraq hazırlanıb. Bu kitabda nədir? Çalışma ilə mətn tapşırıqları bir yerdə cəmlənib. Riyaziyyatdan da çalışma ilə məsələ həlli bir yerdə cəmlənib. Yəni valideyn gedib artıq iki dəfə ayrı-ayrı məbləğ verib almayacaq. Şagird iki dənə ayrı kitab daşımayacaq. Bir İkisi kitab birində. Bəli, bəli. Biz bu kitabları hazırladığımızda bizə çox suallar verilirdi ki, bəs 4-ü, 3-ü bir yerdə necə olacaq? Biz bunu tam şəkildə göstərə bildik. İndi bol-bol çalışmalar kitabımızda da çalışacağıq ki, onu valideynlərə tam şəkildə göstərə bilək. Onun əlavə bir nədən də yeniliyimiz var. Bu da olimpiadalara hazırlıq kitabı olacaq. Biz bilirik ki, 1, 2, 3, 4-ün sinflər ayrı-ayrı şəkildə hazırlanmış olimpiada kitabları yoxdur. İlk dəfə İzən Əşşatında olacaq və beynəlxalq olimpiadaların hər birini əhatə edəcək. Siz robotsuz, nəsiz? Mən sadəcə şokdayım dostlar, çünki ayrı-ayrı dərslik olmadan biz indiyə qədər görməmişik belə şey. Açığın deyim, valideyn olaraq mən. Bəli, bəli, tam şəkildə olimpiadalar, yəni biz əminliklə deyə bilərik ki, o vəsaitləri işlədən şagirdlər olimpiadada çox yüksək nəticələr əldə edə biləcəklər və bizi qürurlandıracaq. Və sonda bir sualım, lakonik cavab istəyirdim. Buyurun. Bu işdə, bax bu maşallah uğurda, bu tək İzən Əşşatının uğuru deyil, bu bizim şagirdlərimizin, uşaqlarımızın da eyni zamanda və ailələrin və gələcək nəticə etibarilə Azərbaycanın uğurudur. Püf nöqtəsi nədir bunun? İşimizi sevmək və ölkəmizə hörmətlə yanaşmaq. Təşəkkür edirəm. Dostlar, İzən Əşriyyatının direktoru Orxan Bəyev studiyamızda qonaq idi. Və dostlar, İzən Əşriyyatının kitabları, zənimcə onları əlavə belə deyək, təqdim eləməyə elə də ehtiyacı yoxdur. Çünki bir çox valideyn bugün bilir ki, uşağını yayda, qışda, yazda, payızda belə ən yaxın dostuna və onun üçün bəzən dəmir və ağır olan qapıları, bax, o bilikdən, o savadından, o təməllə, savadın təməli ilə tədricən də bu savadı böyütməklə açmaq imkanı yaradır. Bugünlük bu qədər. Biz yenidən, əlbəttə ki, yeni gündə eyni vaxtda görüşəcəyik. Uşaqlar, yolunuz açıq, zehniniz də açıq olsun. Sağlam təməllərə dayanaraq təhsil sisteminə hər zaman yeni nəfəs və yüksək keyfiyyət qatan İzən Əşriyyatı, şagirdlərə dərsi əylənərək öyrənməkdə yardımcı olan arzuladıkları kitabları ərsəyə gətirməkdə davam edir. Missiyamız, öz sahəsində ixtisaslaşmış kollektivlə təhsildəki ən son yenilikləri təqib edərək keyfiyyətli və müasir nəşrlərlə gələcəyimiz olan şagirdlərin təhsil həyatlarında fəal rol oynamaqdır. İzən Əşriyyatı, arzuladığım kitab.